Bizden çok bizi seven, isteyen var mı? Bugün bazı hallarda, bazı harici dairelerden biz eşidirik ki, biz Azerbaycan'a kömək eləmək istəyirik, biz Azerbaycan'ı belə inkişaf etmiş ölkə görmək istəyirik. Hamısı yalandır. Mən tam səmiyyətlə deyirəm. Bizim ən ağır günlərimizdə xəzinə boş idi, xal cəbhəsi müsavat talamışdı, Lal Cəvəhirət fondunu talamışdı. İnsanlar öz axırıncı, necə deyərlər, qızıl əşyalarını aparırdılar ki, ordumuza kömək eləsinlər. O vaxt prezident, dövlət katibi, baş nazir, o Lal Cəvəhirət fondu talan etmişdi. İndi onun izi tozu da qalmıyor. Və o vaxt xəzinə boş olanda biz kredizlər üçün müraciət edəndə heç kim bizə krediz vermirdi. Yaxşı, əgər siz Azərbaycanı bu qədər sevirsinizsə, nə üçün o vaxt bizə kömək eləməmişsiniz? Nə üçün ağır vəziyyətdə olan ölkəyə kömək eləməmişsiniz? İndi sırayla düzülüblər bizə kredit vermək istəyənlər. Biz almırıq, biz özümüz kredit veririk. Bizim dövlət xarici borcumuz ümumi daxili məhsulun 17%-ni təşkil edir. Bu göstəriciyə görə biz dünyada 9-cu yerdəyik. İndi istənilən məbləğdə, baxsa bax 10 milyard dollar lazım olsa, alar, almırıq, qoymuram, borcu yenə də yendirirəm. Ona görə kimsə deyəndə ki, biz Azərbaycanın yaxşılığını istəyirik, inanmayın, gənclər də inanmasınlar. Bizdən çox bizi istəyən heç vaxt olmuyor və olmayacaq. Xalqımızın tarixi faciələrlə doludur. Biz nəyə görə uzun illər, əsrlər boyu müstəmləkə kimi yaşamışıq? Nəyə görə başqa dövlətlərin tərkibində yaşamışıq? Nəyə görə bizim dövlətçiliyimizin tarixi çox məhduddur? O vaxtda hətta müstəqil dövlətlər olanda onların da imkanları məhdud idi. Belə götürək Azərbaycan Xalq Cümhuriyyətini idarə edə bilmirdi ölkəni. Xarici hərbi missiyaların rəhbərləri qərarlar qəbul edirdi. Hətta o vaxt qəbul edilmiş birinci bizim dövlət bayrağımız xarici hərbi missioner tərəfindən dəyişdirildi. Ultimatum qoyuldu, tarixçilər bunu yaxşı bilir. Ultimatum qoyuldu müstəqil dövlətin rəhbərliyinə ki, bu bayrağı siz dəyişdirməlisiniz. Və dəyişdirdilər. Və ondan sonra bax, indiki üç rəngli bayraq təsis edildi. Ona görə hətta o dövrlərdə müstəqillik yarımçıq idi, natamam idi. Bugün əsl müstəqillik dövrüdür. Çünki bugün biz özümüz öz gələcəyimizi müəyyən edirik. Bugün biz özümüz qərarları qəbul edirik. Bugün Azərbaycan xalqının iradəsi Azərbaycanda hökm sürür. Və bugün Azərbaycan dünya miqyasında müasir, öz tarixinə, ənənələrinə sadiq, sürətlə inkişaf edən dinamik ölkədir. Heç kimdən asılı deyilik və elə etməliyik ki, heç vaxt heç kimdən asılı olmayaq. Ona görə güclü olmalıyıq, vətənpərvər olmalıyıq, iqtisadiyyatımız güclü olmalıdır, daha da güclü və siyasi iradəmiz yerində olmalıdır.